Allah'ı zikreleyen kulla Allah'ı zikrelemeyen kulun misalı ölüyle dirinin misalı kimidir? Bilin ki, qəlblər ancaq Allah'ı zikretməklə rahatlıq tapır. Yəni o qəlbdə, o bədəndə, o zehində ki, Allah'ı zikreləmək, onu anmaq yoxdursa, onunla ölünün heç bir fərqi yoxdur. Sanki ölü kimin. Baxın, diri insanın faydası vardır, ən azından özünə faydası var, düzdür mü? Amma öləndən sonra o sadəcə bir cəsəddir. Çünki ruh artıq çıxdı getdi, onu hərəkətə gətirən ruh artıq uçub getdi. Və insan da artıq dili zikirdən, qəlbi zikirdən uzaq düşdüsə, onun heç bir faydası yoxdur, nə özündən, nə də başqasına. Çünki onun qəlbinin ruhu və yaxud da qəlbinin qidası olan zikir artıq onda yoxdur.